Çində qız insanların gözü qarşısında imkanlı oğlanın evlənmə təklifini rədd edib. Oğlan qıza Lamborghini markalı avtomobil də hədiyə etsə belə, qarşı tərəfi müsbət cavabına nail ola bilməyib. Oğlanın dizə çökərək evlənmə təklifinə rədd cavabı verən xanım bağışla istəmirəm deyə bildirib. Lakin oğlan fikrindən dönmək niyyətində olmayıb, onun çoxlu pulum var, nə qədər istəsən, o qədər sən avtomobil ala bilərəm, mənə ərə gəl. Yalvarışına qız nə olsun ki pulum var deyərək rəfiqəsi ilə birlikdə görüş yerini tərk edib. Qəzəblənən oğlan isə gül buketini səhnəni lentə alanlardan birinə atıb və nişan mərasimi üçün hazırladıqlarını dağıtmağa başlayıb.